Abid Şərifov ölkənin ən imkanlı şəxslərindən biri. Deyirlər, pulunu balta kəsməz. Əslində, o köhnə vaxtlara aid idi. Yəni, 19-cu əsrdə zədə olan pullardan gedir söhbət. 21-ci əsrdə balta pulun qabağında heç bir şeydir. Balta onu kəsənməz. Qarşıdan gələn növbədən kənar parlament seçkilərində iştirak edəcək hamıya uğurlar arzulayır bizim Abid Şərifov. Mən indikiləri tanımıram. Köhnələrdən də bəzilərini tanıyıram, deyir mətbuata. Açıqlamasında anadan olduğu Şəki rayonundan olan deputatları tanımadığını bildirir. Bu hökumətin baş nazirinin birinci müavinidir. Görün, nə gündədir ki, bu ölkə. Bunun parlamentin adam seçilir, deputat seçilir. Tutalım ki, 100 min, 140 min, 50 min fərq eləməz. İnsanın səsini alır cüya, deputat seçilir. Amma bunu hətta hökumətin özündəkilər belə tanımır. Təsəvvür edirsiniz? İstərdim ki, parlamentdə təmsil olunacaq deputatlar professional, insanlara ürəyi yanan, gör kim deyir, ha? Azərbaycan xalqının vardatı ilə milyon sahibi olub Qazaxıstanda böyük şirkətlər işlədən ölkənin bir çox sahələrində tenderləri şirkətləri tərəfindən udulan bir adam ürəyə yananlıqdan danışır. İnsanları ürəyə yanan, işi bilən olsun deyir. Şəkidə 2-3 gün qaldım və sonra gəldim. Valla, o da deputatları tanıyan yoxdur. Sən kimə deyirsən? Bu hökumət həqiqətən də çox qəribə bir hökumətdir. Bunun üst düzeyində təmsil olunan adam deyir ki, mən deputatları tanımıram, heç cəmaat da tanımır. Bu cəmaat tanımırsa, onda bu kimin deputatıdır? Bax, Abid Şərifov Şəkidəndir. Əgər Şəkili olaraq, Şəkinin deputatını bu adam tanımırsa, bu deputat kimin deputatıdır, qardaş? Bu Şəkilinin deputatı deyilsə, kimin deputatıdır? Təkcə Cavanşiri tanıyıram. Ona heç bir söhbət yoxdur, amma o biriləri tanımıram. Təzə bir iki nəfər var, onların da adı heç bir dəftərdə yoxdur. Yəni, biz deyirik, it dəftərində adı olmayanlar. Əslində, bu dolayısı nə o deməkdir? Heç bir dəftərdə deyir, onların adı yoxdur. Adlarını eşmişəm, amma bilməm, bunlar kimlərdirlər. Bu adamlar sabahların gəlib Azərbaycan parlamentində təmsil olunacaq. Məhəmməd Həmidov yazdı ki, Abid Şərifov vəzifədə olanda da heç kəsi tanımırdı. Ona müraciət edənlərə də elə cavab verirdi ki, sual verən də peşman olur dediyi suala. Şahiq Abbas, o doğru deyir. Deputatlara kim səs verib və seçib ki?